Ama indi Fuat stüdyamızdadır. Fuat, xanımınızı gördünüz? Necə? Xalidəni gördün? Xeyr. Bəs yaxşı, tapılıb hardadır bə? Tapılıb, yəni bizə məlumat verilmədi. Hə? Bizə məlumat verilmədi. Necə verilmədi? Yəni izahatı göstərildi. Aha. İzahatında nə yazmışdı? İzahatında yazıb ki, yəni məni heç kəs narahat eləməsin. Məni heç kim narahat eləməsin. Məni heç kəs narahat eləməsin belə. Ən rahat izahat. Ki sonra polisi də narahat eləməsin də yəni. Yəni ki, axtarmayın, öz ağlımla, öz başımla yəni, getmişəm. Üzr istəyirəm, mən bura çıxmamışam onu axtarmağa. Yəni, mən bura çıxmışam ki, uşağımdan ötəri çıxmışam. Uşağını? Bəli. O iki uşağın, bax, bilim. Bir materialımız var. Gəlin, üzr istəyirəm, bir dəqiqə olaraq. Reklamlardan dərhal sonra mı? Tamam, biz onu reklamlardan sonra izləyəcəyik. Və orada nələr var, atanız giləndə bizim bir materialımız oldu. Sonra Xalidənin də atası ilə, atası danışdı. O kallaş kimi görüntülərimiz var mı? Bir heç olmasa o görüntüləri biz görək burada. İkilidə, dörtlüdə verin zəhmət olmasa. Fuat, xanımınız qollarını doğramışdı, Xalidə doğramışdı qollarını. Niyə doğramışdı? Heç nə, getmişdi atası evinə. Aha. Çağırdım ki, yəni... Sən o gün biz burada gözlədik, niyə gəlmədin? Valla, belə üzr istəyirəm, yəni çıxmağa ayıb elədim ki, sonra kətdə kəsədə hamı deyəcək ki... Kətdə kəsədə göyə bilmirlər ki... Tanıyan bilən deyəcək ki, çıxıb yoldaşını axtarır. Əslan, mən bura çıxmamışam, onu axtarım. Elə də Fuat bəy. Yox, burada bir abırçı nə var ki, xanımın da evdən tərk edib gedib. Yəni, yəni mən onu axtarıb tapıb geri qaytarım, o əsla ola bilməz. Mən sadəcə... Qaytarmayacaqsan xanımın. Mən uşağımın ötəri çıxmışam. İki uşağı atıb gedən ana. İki uşağı atıb gedən. İndi baxın, birazdan sonra məhkəmə olacaq və deyəcəklər ki, bu uşaqlar gəzdəzdən verilməlidir anıya. Çünki körpələr anada qalmalıdır. Üçü də verilməlidir və bu da alimət verilməlidir. Hə, niyə? Ona görə bu zamanında qərarda... Niyə? Üç aydı, üç aydı. İki balasını qoyub gedən anıya övlad niyə verilməlidir? Mən də indi Zahir bəy, biz o ananı danışdırmayınca... Niyə verilməlidir? Zahir, biz burada qərar verə bilmərik. Ananı danışdırdan sonra... Onu mən başa düşürəm, bu ictimai müzakirə var da. Qərar verə bilmərik deyəndə ki, belə bir məqam var. Bunu məhkəmə qərar verəcək, versin. Amma 3 aydır bir dəfə də olsun iki balası ilə maraqlanmayan bir qadına 2 uşağı təkrar necə qaytarıb vermək olar? Zatən bu, bugün məhkəmə müraciət eləmədi. Uşağın ananın getməsi, uşağın onun yanında qalmağı faktın müəyyən olunmaz, Zahir bəy. Deyirəm ki, ilk olaraq Fuadın qaynatasını dinləyək, materiallar çəkilib çünki, Xalid bəyi dinləyək, görək Xalid bəy nələr söylüyor. Çünki biz burada həm psixologumuzdan, həm hamımız fikirləşdik ki, burada çox biganə bir yanaşma var, yəni Xalidənin itməsinə. Gəlin bərabər izləyək, daha sonra davam eləyəcəyik. Hazırda Şirvan şəhərində Kürqrağı deyilən əraziyəyik. Bu il sentyabrın 25-dən itkin düşən Xalidənin taleyidir. Ata qızının itkin düşməsində ər evini, xüsusilə qızın həyat yoldaşı Fuadı günahlandırır. Kürqrağında mal heyvan oturan Xalid kişi ailəsini bax bununla dolandırır. Qız özü bilir də, yaxın ki, inşallah tapılar qız. İnşallah qız özü deyəcək, yaxın ki, onun yoldaşı ilə yola getməməyi, onun qaynatası, qaynanışı. Özünüz də gördünüz ki, orada nə tər ifadələr çıxır da ortalığa, ağzı başına danışıqlar gedir orada. Özünüz hiss edib, özünüz də görürsünüz. Bizi də görüb tanıyırsınız, bax, sadəliyimizi görürsünüz belə. Üzr istəyirəm, sizdən bir şey xahiş eləyə bilərəm. Mən sizin qollarınıza baxa bilərəm. Bizdə belə şey yoxdur. Biz belə şeyə də pis baxırıq. Nə bəla gəlibsə onun atasından, anasına, bir də oğlundan qutardı, getdi. Başqa bir şey yoxdur. Ailəli olan bir dənə qızınızdır, Xalidədir. Bəli, bəli, bəli. Bax, nəyə görə qızınız evdən getdi, amma gəlib atasının qapısını döymədi? Bizə də qarandıqdır da, indi orada nətər küsübsə olarla, nətər olubsa Allah bilir. Bizə hər şey qarandıqdır. İnşallah Allah buna açıqlama verəcək. Onda siz görəcəksiniz ki, günahkar kimdir, haq-nahaq danışan kimdir. Yəni, deməyim budur ki, bizim özümüzə də qarandıqdır bu. İndi bunu Allah yaxşısın bilir. Onların atasından, anasından, yoldaşından inciyib küsüb çıxıb da, biz ona kim istəyər ki, ailə uşağı dağılsın?
Allah haq ədalətdir, o yeri tapılacaq, bilinəcək. Biz istəsəydik olandan şikayət də verərdik ki, prokuratoriyaya, biz onu da eləmədik. Gözlədik ki, bilinər, tapılar, bəlkə gedib öz qohumunda gizlənib, harada gizlənib, inciyib küsüb çıxıb da onlardan, mənim öyümdən çıxmayıb ki, anam bacım, onların öyündən inciyib çıxıb da, burada nə var axı, bizlik burada nə var axı. Orada uşaq inciyib, inşallah tapılar ölüsü dirisi, oradan bilinəcək, ekspertinə gəldən bilinəcək ki, nədən olub, nətər olub bunlar. 6 ildir qızınız Bərdədə ərdədir. Neçə dəfə olmuşuz yanında? Elə deyərəm ki, ildə 3 dəfə, 2 dəfə, 4 dəfə gedib dəymişəm. İldə 2 dəfə, 3 dəfə? Gedib dəymişəm. Həm də ki, uşaq özü də ildə bir dəfə, ölü olub 2 dəfə gəlib gedib. Məsələn, 5 gün, 10 gün uzaq yerdə gəlib dəyib gedib. Axı, ildə 1-2 dəfə Rusiyada yaşayan gələr, xaricdə yaşayan gələr. Bərdə elə bir uzaq yerdir ki... Elə gələ bilməyib də, yazıq körpü ilə uşaqla elə də gəlib gedməyib. İldə, məsələn, üçün təsadüf olub 2 dəfə. Laf əvvəllər 1 dəfə gəlirdi. Bu yaxın momentlərdə elə bilir ki, 2 dəfə gəlib gedib. Belə nətər heç bilmirəm, siz nəzərdə tutursunuz, bizdən azabı çəkirəm. Biz belə şeyə rast, biz sadə insanlarıq. Allaha imana yaxın adamlarıq biz. Və belə adamla toquşduq, Allah onların bəlasını gec-tez verəcək. Bu, hər şey açıqlanacaq, görkəcək, gec-tez bilinəcək. Bu, Azərbaycandan hara çıxa bilər, ölüsü dirisi tapılacaq, bilinəcək. Onda görəcək ki, günahkar kimdir, nəticədir. Xalidənin başına nə gəldiyini bilmirik, amma Allahdan arzu eləyək ki, hər şey yaxşı bitsin, Xalidə körpəsi ilə bərabər sağ-salamat tapılsın. Amma mən şəxsən bugün o qadının, üç uşaq anasının hansı səbəbdən atası evinə dönmədiyini yaxşı anladım və dərk elədim. İnsan sevgi qayğı gördüyü yerə gedir. Yəni, hər halda Fuad günahlandırdı, Allah bəlalarını versin deyir. Onların evində olduğuna gəlirsə mənim qızımın başına. İndi səhv düzəm... Dəfələrlə, üzr istəyirəm, dəfələrlə onun atasını çağırdım ki, yəni bu... Bu da heç kəsindən yola getmir. Nə atamla yola gedir, nə anamla yola gedir. Heç kəsindən yola getmir. Gəl buna tədbir gör, başa sal. Hə, gələcəm, hə, gələcəm, gələcəm, gəlməli. Sən o ailəyə necə baxmısan? Bax, xanımına, övladlarına necə baxmısan? O bir Allah şahid. Və problem haradan qaynaqlanırdı, problemlər? Problem heç nə deyirdi. Səsə problem bəlli olmadı, haradan qaynaqlanır, əsfər mənim. Niyə də, niyə? Bax, səbəb nədir? Kənd yerdə bilmirəm, nə bilim. Bax, gözündə bir problem var idi, qızın öz BBC əməliyyatı elətdirdi, gəlirdi sizin evinizdən, yəni sənin arvadındır da, məsələn, mənim yoldaşım xəstələnib, mən götürüb aparıram da, deməyəcəm ki, atası gəl günə, günay xəstələnib, gən apar həkimə, mən aparmalıyam da, deyil, mənim həyat yoldaşımdır da, elədir, elədir, mən alıb gətirmişəm də, mənə etibar eləyiblər də, mənim evimə gəlibdirsə, mənim də artıq. Mənimdirsə, deməli, bunun qayğısını da mən çəkməliyəm, dərdini də, xəstəliyini də, hər şeyində də mən olmalıyam da, elə deyil, bir ailə başlığı kimi. Bəli, bəli, etibar olunur. Yəni, söhbət ondan gedirdi, adamlar ona görə rahatdırlar ki, bilirlər ki, kimin yanındadır və necədir. Və sənin arvadını niyə gəlib başqa bir öz BBC gəlib əməliyyat elətdirirdi, niyə gəlib o aparırdı? Mən işə işləmirdim, onda işləmirdim, imkanım yoxdur, yəni zəif idi imkanım. Aha. Yəni, vaxt zaman keçdikcə... Yəni, pulu qaytarmaq niyyətində edim ki. Və hər zamanda şikayət edirdi ki, acam, tox deyiləm, qarnım doymur, bir qarnı ac, bir qarnı ac qalıram. Yəni, belə şikayətlər edirmiş. Kasıbçılıq eybi deyil, ay zalim bəy. Eyb deyil, yəni adam var ki, o kasıbçılığa da dözər. Amma demək ki, başqa nəsə... Mən istəyirəm sizdən, kasıbçılıq iki övladını atıb getməyə dəlalət edirmi? Yox. Amma yəqin dəlalət edən əsaslı bir şey var ortada. Başlığında Bərdədə kirayə ev tutduğunuz ailə var idi, hansı ki, İbrəs Əfəliyyədən çəkən ailə. Onlar da mı atıb gedəydi övladını, o qız da mı atıb gedəydi övladını, hansı ki, çətin şəraitdə böyüyüb, böyük çətinliklərə məruz qalıb, düzdür mü? Və 15 yaşında ərə gedib, 16 yaşında uşaq doğub, hələ də həmin xəstəxana, Bərdədə xəstəxana o uşağın sənədlərini ona verməyiblər, doğum haqqında sənədləri niyə vermirlər, bilmirəm. Yəni, onu da zəhmət olmasa, qaytarın cəmatın sənədlərini də verir. Gəlin, studiyada tutanlardan bir soruşaq. Neçə nəfər burada yarı qarnı acı, yarı qarnı tox yaşayıblar? Kim övladını atıb, kim ailəsini atıb? Mən heç cürə Xalidənin nə övladını atmağına, nə ailəsinə getməyinə, bəli, ata laqeyddir, ata tərəfindən sevgi görmədiyinə görə o sevgini övladlarına da göstərə bilmir Xalidə. Bu tərəflərini anlayıram. Amma digər tərəfdən sevgi görməyən biri, sevginin nə demək olduğunu çox gözəl bildiyinə görə övladlarına da onu yansıtmalıdır. Amma təəssüflər olsun ki, bacarmadı. Baxın, iki balaca uşaq. Sevgidən də önəmli məsuliyyət məsələsi var. Bax, bu iki uşaq, baxın, bax, bu iki uşaq 3 aydır ki, anasız odamın altındadılar.
Hansı haqla o qayıdıb gəlib özünə ana deyəcək və biz nə bilirik ki, Xalidə bundan sonra o qucağında apardığı 10 aylıq körpəni də qoyub getməyəcək. Zaten... Biz hardan bilirik ki, Bərdədən çölə çıxmayan, yalnız atası ilə gəlib gedən Xalidə taksiyə minib gəlib Lökbatanın dairəsində inamarka maşına minir. Kimdə o inamarka maşın? Hardan tapıldı bu adam ortaya çıxdı? Deyil mi? Siz dediniz də Fuad. Bəli, bəli, elə də yoxsa yox? Kimdə o insan? Fuad, sizə xanımınızın əl nömrəsi var. Mahmet Əzə istifadə edirdi. Bəli. Ümumiyyətlə, belə hüquq mühafizə orqanları araşdırdı. Onun kimdən əlaqəsi olub, kimdən yazışıq, kimdən bozuşuq? Yox, hiçbir əlaqəsi yox. Yox, məsələn, adamı gəldilər, məsələn, aşkarlayıblar da yerini. Deyək ki, məsələn, biz heç vaxt hüquq mühafizə orqanlarının işini qətiyyən aşağılamaq məqsədi ilə bu söz deyilmir. Estağfurullah, mən düzgün başa düşün. Yəni, bunu bir hüquqi tərəfini başqa cürə bir nətər etmək olar ki, məsələn, adama deyir, adam deyir, mən böyük adama izahatımı yazıram, qardaş, getmirəm, sağ olun. Hə, vəssalam, məni bir də narahat etməyin də, bir də bu axtarışla bağlı nə bunlar müraciət edə biləcək, nə atası, nə də heç kim. Və bu qadının aqibəti nə olacaq, yaxşı? Yəni, yaxşı, biz nəyi həll elədik? Yəni, tapdıq, qardaş, buradadır, gəlmək istəmirdi, ərzəsini yazdı, sağ ol. Beləmi? Zaten xanım öz hərəkətlərinə, öz davranışına qərar vermiş kimi hesab olunur. Amma arxada buraxdığı iki uşağı söhbət uşaqlarından gedir. Zahir müəllim, xahiş edirəm. Və məsuliyyəti ortaya qoyulmalıdır. Olması barədə mənə kömək eləyəsin. Başqa istəyirəm. Analıq uyğundan bir söz deyim. Yəni o iki uşağını atıb getmiş ana, sabah o üçüncü uşağı da atıb çıxıb gedəcəkdi. Və əslində öyrənmək lazımdır ki, Fuad, o niyə atıb gedibdi? Bir, sənin xasiyyətində çatışmayan şeyləri mən deyim. Ən azı bir neçə müddət ərzində səni tanıdığıma görə deyirəm. Sən çox məsuliyyətsiz bir yanaşmam var hər şeyə. Səni sən o gün gözlədik biz, burada sən gəlmədin, bir. Ondan sonra bu günlərim səni deyirik, gəl, hə mən bilmirəm, bir taksiyə minib gələcəm, hə tamam, gəl, biz pulunu ödürük, gəl. Yəni bu sənin problemindir, sənin balanın problemidir. Yəni bura gələn insanlara da demək istəyirəm ki, bu minnəti bizim boynumuza qoymasınlar. Yəni bu sizin dərdiniz, sizin acınızdır. Biz burada həll eləməyə çalışırıq. Nə qədər işləri həll eləməyə çalışırıq adam. Gəldiyi zamanda hə mənim yol pulumu da verin, gəlim deyə adam. Amma zarlı, mən istəyərdim ki, Xalidə xanım telefonla sizinlə əlaqə saxlasın. Və bütün bu hərəkətləri ilə bağlı. Baxın, istənilən vəziyyətdə Xalidə xanımın iki uşağını 3 ay qoyub ki, ağlı başında qadındır. Başı, ruhu xəstə deyil, problemi yoxdur, bir şeyi yoxdur. Elə deyil, deyil Fuad. Yəni, nə olub ki Xalidəyə ki? Yox, Xalidəyə nə olub ki? Amma mən istəyərdim ki, o sizin əlaqə saxlasın və Fuadın burada olmanı istifadə eləsin. Qoy zəhvursun desin, Xalidə, al telefonu, bizə yığ. Bir denən ki, qardaş, sən bildiyin kimi deyil, Zahur, sən orada nə danışırsan boş-boş? Yəni, yox, Fuad danışdığı düzgündür. Yox, qoy məni də desin, bəlkə mən də səhv deyirəm. İndi mən Fuadın tərəfini saxlamıram. Evdir də, evdə Zahur bəy, söz söhbət də olar, evdə kasıbçılıq da olar, ailədə aclıq da ola bilər, yəni ki, insandır də, zəif də olar. Olur da. Hə, amma qadın dözməlidir də, ən azından balalarına görə, evladlarına görə, evlad məhəbbəti insanı... Hər şeyə bağlı. Mən nəyə görə sizlə razılaşıram? Bir, sevmədiyim bir insandırsa, xoşun gəlmədiyi bir adamdırsa, niyə üç uşaq dünyaya gətirirsən bu adamla? Arda-arda. Aralarında heç elə böyük fərq də yoxdur bu uşaqların. Evet, niyə sevmir? Sevməsə ona getməzdi. Bu mobil yəni, telefonlar insanı var, məcbur... Bu mobil telefonlar bu ailələrin başına min bir oyna. Əzizim, mobil telefonlar, baxın, telefondan hamı istifadə eləyir də. Yəni ki, bu telefondan əgər sənin içində bir maraq yoxdursa bəli, o adamın, deyilmi Fatma xanım? Bəli, əlbəttə. Dünya görmüş insansınız. Yəni, adamın içində bir maraqı yoxdursa bu mobil telefondan ancaq istifadə eləyici salam sağ ol. O, hər adama aid deyil. Bugün insanların 90% işini onun üzərinə görür. Üzür istəyirəm, hər bir qadına, hər bir kişiyə aid deyil o. Bəzilərinə aiddir. Yəni ki, bax, sən indi yoldaşındır, nə olar, kasıbdır də, imkanı yoxdur. Zəif dolandırır sən, dözməlisən. İndi gəlin bir dənə qaynananı da dinləyək, yəni Fuadın anasını dinləyək, görək onlar nə söylədilər. Hazırda Bərdə rayonunun İmanqulubəyli kəndindəyik. 3 ayda yoxa çıxan Xalidən ər evinə gəlmişik. Görək 3 uşaq anasını evdən didərgin salan nə olub? Niyə bax, vəziyyət gəldi bu həddə çatdı? Vallahi nə bilim, ay qızım. Elə daha kirimirdi ki, məni boşayın, məni boşayın. Son vaxtlar. Yaxşı idi. May ayından sonra dedi ki, da iti qoy görüm, burada görüm, sizi görməyin. Evdə 10 nəfər idik, bir nəfərimizi dindirmirdi. Nə oğlum dindirirdi, nə oğlum yoldaşını dindirirdi. Öz yoldaşına dindirəndə polisinə danışırdı. Deyirib zatlar, yüzükü dökərəm bura. Bax, belə bir insandır.
Amma qabaq yaxşı idi. Yoldaşın da gezi çərkin, bala, niyə boşasın qadınam, sən niyə boşasın, bizim günahımız nədir? Dedi ki, mən sizinlə dolana bilmirəm. Uşağın ikisi sizin, biri mənim. Aylar günlə keçdi, gəldim ki, gəlin, nə zirası gəlin, çıxıb gedib, özü də ev döymüşdü. Qapı, bacı, hamısı verdi veran, çağanı da götürüb, çıxıb gedib. Ufad onu döyürdü, amma səmmidi. Yox, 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 ay Tova, Tova, ona əl vurmaq olardı, ona nəsə demək olardı. Oğlum da zəhv vurur ki, gəl, zəhv vurur, gəl, daha indi bir gün olardı, iki gün olardı, dədə evində də üç gün olardı. Sizin gəliniz narkotik qəbul edirdi? Yox, onu deyənmərəm. Xalidənin telefonu var idi? Bəli, bəli, var idi. Gedənə yaxın, oğlum ona 500 manatlıq telefon almışdı. Oğlum da dilini bilmirdi. Məni boşa gedimi və salam, mən sizinlə nöcə eləyə bilmirəm. Hamı üstü örtülü danışır, amma nəticə də gedir, lap qəlizləşir. Bu insan fakt gedibdir, olan olubdur. Siz bunu bir də gəlin kimi qəbul edəcək sevinizə? Yox. İndi bax, nə düşünsünüz Məxmər xanım, nə edəcəksiniz bundan sonra? Mən indən sonra fikirləşib oğlumu evləndirəcəm qadınla, ayrı çarəsi yoxdur. Məxmər xanım bildirdi ki, Xalidə artıq tapılıb, o izahatını polislərə verib, haradaymış bu üç ayda, nə işlə məşğul uymuş, körpəsi haradaymış, bütün bunlara biz gələcək verişlərimizdə cavab tapmağa çalışacaq. Amma bildiyimiz bir dənə odur ki, Məxmər xanım Fuadı ikinci dəfə evləndirmək fikrindədir və bundan sonra böyük ehtimal ki, bu iki uşağa analıq baxacaq. Necə baxacaq? Onların da taleyi Ağcabəddən verişimizə müraciət edən qulu kişinin nəvələrinin taleyi kimi olmayacaq ki? Bax, bu sual düşündürür bizi. Olsun ki, Xalidə ortaya çıxmadıqca, Xalidə heç olmasa səsimizə səs vermədikcə, bu aqibət daha da dərinləşəcək. 3 ay bir gəlin ata evinə getmir, ər evindən çıxır, nə ilə dolanır, kimin yanındadır, kim onlara himayədarlıq eləyir Xalidə? Yəni, bu gözəllik hər zaman qalmayacaq belə. Və indi...